Salam değerli dostlar ve məni daimi izleyenler, yine de evinizde hazırlayabileceğiniz asan, tez ve lezzetli reseptleri paylaşmak için sizinleyim. Ve günün ilk yemeği lezzetli ezogelin şorbası. Ardıyca Türkiye'de iftar süfrelerin ənənəsinə çevrilen piliç Topkapı. Yanında elbette ki beğendi sosuyla. Ve sonda şirniyatımız süfremize yaraşacak yine de iftar süfresinin ənənəsi güllaç. Ha, hazırsanız gəlin yaxın oturun, başlayaq. Ve değerli dostlar, ənənəvi olarak başlayırıq şirniyyatdan ve bugün bu güllaçdır. Güllaçı bilmeyenler herhalde yoxdur. Çünkü benim de uşaqlık şirniyyatım değil. Ama elbette ki yaş ötdükçe Türkiye ile əlaqeler daha sıx olduqca, yani birbirimizin mədəniyyətini artık tanıdıqca bilirik ki, güllaç ne olan bir şeydir. Yani Türkiye'de artık ənənəyə çevrilmiş, iftar süfrəsinin ənənəsinə çevrilmiş bir şirniyyatdır. Ve xüsusən de bilirsiniz ki, Ramazan ayındayıq. Ve bunu hazırlamamak mümkün değildi. Onun için bugün çok güzel bir güllaç hazırlayacağız. Ve ilk önce başlayalım elbette ki südünden. Burada təxminən litr yarım süd var. Südün biraz bol eləyəcəm. Çünkü şerbetli olan güllaçı çok sevirəm. Bunun altını açıram. Ve mən göz ayarı vuracağım şeker tozu. Ama her bir insanın elbette ki damağ zövqü fərqlidir. Ve siz eğer ki daha şirin sevirsinizsə bir balaca şeker tozunu çok eləyə bilərsiniz. Mən təxminən bir 4-5 çömçe istifadə eləyəcəm. Hələlik bir 4 çömçə eləyək və əlbəttə ki olmazsa olmazlarından gül suyudur. Yəni dükanlarda satılır. Siz də əgər ki tapa bilməsəz bütün marketlərdə, yəni belə deyim də qidaya istifadə olunan gül suyundan istifadə edə bilərsiniz. Təxminən bir yemək qaşığı kifayət eləyəcək ki ətri və dadı çox qüvvətlidir. Yavaş-yavaş belə bir çırpıcı tel vasitəsilə şeker tozu ilə südümüzü karıştıraq ki süd bir balaca kaynara düşsün ve içindeki şeker tozu erisin. Şeker tozu ilə südü karıştırırıq ve elbette ki bir çimdik duz mütləqdir. Bunu da əlavə edirəm. Baxa görə gülün ətri eğer gələcəksə, eğer zəifdirsə bir balaca gül suyunu da əlavə eləyə bilərik. Bir kaşık əlavə elədiyi. Ümumilikdə təxminən bir 4 kaşık. Bizə yetərli olacaq. Südümüz burada yavaş yavaş qaynara düşənə qədər. Əlbəttə ki, qaçırmayaq ki, südümüz daşmasın. Biz keçək bu biri tərəfə və burada bizim gördüyünüz kimi biraz bol cevizimiz var, yəni qozumuz var. Bunu da boşaldırıq belə bir blenderin içinə. Təxminən bir 4-5 ovuc. Və toz halına salana qədər bunları yaxşıca blenderla keçirdirik. Bunu güllaçın ortasına istifadə edəcəm, hələ ki burada dursun. Yanımda bu şekilde dursun. Şeker tozu ilə da bir işimiz kalmadı. Çünkü şeker yeterinceye kadar bəs elədi südümüze. Ve sıra geldi çatdı. Bu gözelliği. Yavaş yavaş artık qabımıza düzmeye. Onun için de ne indirik? Güllaç ne olan? Yani nedir diye soruşanlar için, yani bu cür bir plast xəmir demeyeyim de, xəmirə bənzər qatlardır. Yani bunlara güllaç deyirlər, çok incədir bunlar. Ve görürsünüz, yani bu şekilde her dükanda, böyük marketde artık bizde de satılır. Siz de elde eləyə bilərsiniz. Bu şekilde mesela qayçı vasitəsilə veya elinizlə de kəsə bilərsiniz. Ki qabınız eğer bunun kadar değil ve bir balaca, balacadırsa məndeki kimi mesela bu şekilde əziyyət çekmeden rahat rahat kesip qabınıza yığa bilərsiniz. Mən qayçı ilə kəsirəm ki her yere dağılmasın bizim o parçalar, ama əllə də rahat rahat kəsilir, ama dediğim kimi ətrafa sıçrayır parçalar, onun için
Yəni qayçının kəssəz daha məsləhətdir. Bu şəkildə gülaçlarımızı düzürük. Layları. Və artıq südümüz də yavaş-yavaş qaynara düşdü. Südün də altını bağlayıram. Alıram yanımıza. Qayçını da alaq kənara. Burada dursun. Və hər qatı hazırladığımız zaman bu şəkildə yaxşıca şərbətləyirik ki, görürsünüz, dərhal öz yerini tutur. Yoxsa bunlar qatları dərhal canına yeriyir. Qeyd etdim ki, mən güllaçları xüsusən də biraz bol şərbətli sevirəm. Görürsünüz necə yerini tutdu dərhal. Və eyni qaydada yenə də bir qat daha hazırlayırıq. Hər şey qaba uyğun olmalıdır dostlar. Onun üçün əgər ki sizin qabınız bundan balacadırsə və yaxud da bundan böyütürsə, bu qaba görə, amma şərbətimiz yetərincəyə qədər var, yəni 2 dənə güllaça yetəcək qədər şərbətimiz var. Onun üçün görürsünüz, hər qatın arasına bol-bol şərbət gəzdirəm ki, güllaçlarımız quru olmasın. Bu şəkildə hətta hiss eləyə bilərsiniz ki, yəni şərbət nə qədər canına alır. Ona görə də şərbət deyə bilərsiniz. Məsələn, mən əlimlə hiss eləyirəm ki, hələ də şərbətə ehtiyac var. Çünki həqiqətən güllaç xəmirləri, yəni bunlar canına şərbəti yaxşıca çəkir. Görürsünüz, mən 4-4 də kəsmək olar bu xəmirləri ki, işiniz rahatlaşsın. Mən bilərək bunları kəsmədim ki, görəsiniz ki, bunların forması gerçəkdə necə olur. Yəni, çox vaxtı bunlar yuvarlaq formada olurlar. Çünki çox insan hətta bilmirlər, yəni, dükanda gördüyünüz zaman təəccüblənməyin. Yəni, hər marketdə artıq bunlar satılır, xüsusən də Ramazan ayında. Artıq sonuncu alt qatımızı hazırlayıram. Görürsünüz necə şərbəti? Hər qat demək olar ki, bir qaşıq şərbəti canına çəkir. Və yumuşacıq olur xəmir. Hələ bu soyuducuda dayanacaq, özünü tutacaq. Tam iftar süfrəsinə inanılmaz gözəl bir şirniyyat yetişəcək. Bu qat tam istədiyim kimi oldu, yəni buna qədər. Sıra gəldi, çatdı. Qozu ortasına əlavə eləmək bol-bol. Klasik variantda əlbəttə ki, qoz vurmurlar bu şəkildə, amma bilirsiniz ki, yəni qoz fıstığı, yafındığı hər bir şeylə ləzzətləndirə bilərsiniz. Xüsusən də, yəni bananla da çox xoşuma gəlir. Arasında banan olanda da, məsələn, çox yaraşır. Bu cür qoz da əlavə elədik.
Sıra geldi çattı bir kata. Daha. Şerbet ettiğiniz zaman yani hiç vakti artık size belediğim de zayi olmaz. Yani her zaman bunu istifade edebilirsiniz ama ki çok olması daha meslehet neyinki az. Çünkü çokluğun bir ziyanı yoktur. Ama az olsa tezden şerbet düzeltmeye mecburiyetinde kalacaksınız. Daha sonra bu sütü, bu şerbeti harada istifade edebilirsiniz? Elbette ki mesela lapa hazırladığınız zaman istifade edebilirsiniz veya da içebilirsiniz ki çok lezzetli bir süt şerbeti alınır. Üst katımızı demiyorlar ki tamamladık, sıra geldi çattı kaymağa. Arada gördüğünüz gibi biraz qoz ləpəsi əlavə elədik. İndi de bu şekilde kaymak əlavə edirəm. Yani siz arasında sevdiğiniz her bir şeyden əlavə edə bilərsiniz aslında. Yani şokoladla mesela əlavə edə bilərsiniz ki çok yaraşır. Ama kaymak ve bal çok güzel olacak, xüsusən də tam iftar süfrəsinə inanılmaz bir kaloriyadır, yani inanılmaz bir enerjidir. Biraz da bal gəzdiririk hər bir qaymağın üzərinə. Və yenə də bunların üzərini qat-qat örtürük. Yenə də şərbət deyirik. Görürsünüz, əslində çox rahatdır. Nə vaxt aparır, nə heç bir şey yaymırsan, amma çox gözəl bir şirinyat alınır. Yəni, məncə sadəcə Ramazanda deyil, adi günlərdə də çox sevilən şirinyatlardan biridir. Çünki Türkiyə gələnlər, xüsusən də İstanbula gələnlər, yəni şirinyat evlərində, şirinyat dükkanlarında sıx-sıx rastlaşa bilərlər bu şirinyatla. Çünki Türkiyədə çox sevilir. Sadəcə olaraq bu şirinyatın sirri, dadlı, ləzzetli şərbət və əlbəttə ki, düzülüş. Heç bir əziyyətə ehtiyac yoxdur. On yarpaq. Güllaç yarpağı getdi və şərbəti də tam tamına yetdi, hətta birazı qaldı. Güllaçımız hazırdır, sadəcə qaldı onu gözəl bəzəməyə. Bunun üçün də çiyərə istifadə edəcəm və fıstıqdan, yəni püstədən istifadə edəcəm. Çələkləri bu şəkildə baş hissələri kəsirik. Hər hansı bir meyvə ilə, narla bəzəyə bilərsiniz, çox yaraşır. Hər hansı bir meyvə ilə. Əlbəttə ki, yaraşacaq meyvə ilə bəzəyə bilərsiniz. Güllaçımız artık hazırdır. Sıra geldi çatdı bu gözəlliyi soyuducuya göndərmək. Ta ki diğer yeməkləri pişirib qutarana qədər. Sırada ikinci yeməyimizdir. Bu da toyuq topqapıdır. Yani piliç topqapı türklər demişkən, yani Türkiyədə bu cür tanınır bu yemək. Bizim dildə desək isə toyuq budundan hazırlanan topqapı. Yani bu ilk öncə təxminən bir 6 ədəd bud götürdüm mən. Bu cür streçini açırıq, yəni budun çox hissəsini təmizlədim. Bir ədəd bu şəkildə böyük bir bud götürdüm gördüyünüz kimi. Yəni tam
belə deyim də, arxa hissəsinə birləşən bir butdur, yəni but dibi deyil və bunun bir ədədini təmizlənməsini sizə göstərəcəm indi dostlar. Bu şəkildə gördüyünüz kimi artıqların kəsirik, bunlara ehtiyacı yoxdur. Artıq yağı da kəsirik. Və başlayırıq bu hissəsindən. Ta ki sümüyün qırağından gördüyünüz kimi belə bir yer açırıq. Ta sonuna qədər bıçağı aparırıq. Ondan sonra burada toyğun sümüyün birləşən yeri var. Bunu bu şəkildə əlimizlə kömək edib çıxardırıq. Və bu şəkildə bıçağla əti də sümüydən ayırırıq. Eyni qaydada da bu hissəni bıçağı bu şəkildə geçirərək əti sümüydən ayırırıq və bu hissəni yavaş-yavaş sıyıra-sıyıra sümüydən ayırırıq. Ondan sonra bu şəkildə çevirə-çevirə bütün birləşik yerləri kəsə-kəsə diqqətli bir şəkildə, yəni bu cür rahatdır. Hər zaman vurğulayıram, önəmli olan özünüzü yaralamayın. Həmişə bıçağı özünüzdən, yəni kənara tutun ki, özünüzü kəsməyəsiz, barmağınızı, əlinizi kəsməyəsiz. Önəmli olan odur. Ondan sonra bu hissəni bu şəkildə yenə də sümüyün kənarından ayırırıq. Görürsünüz, yəni burada birləşən yeri vardı. Bunları bu şəkildə kəsərək bunu buradan ayırırıq. Bu toyuğun budunun birləşən yeri idi. Və bu şəkildə ətimizi, yəni budumuzu ayırdıq. Bu hissələri atmayın. Bunlardan bulyon da hazırlaya bilərsiniz. Və yaxud da, yəni əgər ki it saxlayırsınızsa onlar üçün gözəl bir bulyon yemək və yaxud da pişiklər üçün. Bizdə hər zaman bizim kebabçımız var. Çalışdığım yerdə Əli Usta. O hər zaman bu toyuğun kənar yerlərini, yağlı yerlərini yığır və ən son evə getdiyi zaman toyuqlara yedirir. Yəni siz də məsələn heyvanlara yedirə bilərsiniz və yaxud da gözəl bir bulyon çıxarda bilərsiniz. Əla, bu cür bir ət çıxdı ortaya. Toyuğu da digər toyuqların yanına qoyuruq. Toyuqlar üçün çox gözəl bir sos hazırlayacağıq. Bunun üçün də əlbəttə ki bitki yağı lazımdır mənə. Bir balaca su və ədviyyatlar. Hamısı artıq yanımdadır. Bir yemək qaşığı tomat əzməsi qabımıza əlavə edirik. Biraz bitki yağı və ədviyyatlardan köməkçi qaşıq götürüm yanıma. Həm qarışdırmaq üçün, həm də ədviyyatları əlavə eləmək üçün. Duz, istiyod, qırmızı istiyod, pul biber, hansısa ədviyyatdan sevirsinizsə onları əlavə eləyə bilərsiniz. Mən yarım qaşıq qırmızı toz biber, əlbəttə ki, qara biber, biraz acılı olsun deyə yarım qaşıq pul biber və bir qaşıq pütöy duz əlavə elədim və bunu gözəl bir şəkildə ilk öncə qarışdırıram. Yüngülvarı biraz su ilə açıram, çox az, təxminən bir yemək qaşığı ki sos halına gəlsin ki toyuqları yaxşıca marinat içində, yəni oxalaya-oxalaya bütün bu marinat toyuğun içində yerisin. Toyuqları da gətirdik yanımıza. Yavaş-yavaş bu sosu bu şəkildə hər bir toyuğa gələcək şəkildə. Bu sadəcə olaraq ilk marinatdır. Yəni daha sonra əlbəttə ki soslayacağıq. İndi biz işləyib aşımızı hazırlayana qədər toyuqlar bu marinatda yaxşıca batırsın, özünü tutsun. Görürsünüz, toyuqların hər bir tərəfinə gələcək şəkildə
Güzel güzel bunları marinade edeyim. Eyvallah, toyğularımız hazır. Toyğularımız burada marinatta kalana kadar biz içli pilav için ilk önce soğanımızı doğrayaq. Bir adet orta boy soğan tam olarak yeterli olacak. Xırda xırda doğrayırıq. Soğanımız da artık hazırdı. Sıra geldi çattı. Tavanın altını açırıq. Tava burada yavaş yavaş isnene kadar elbette ki biraz bitki yağı, biraz kereyağı. Biraz da kereyağı burada yavaş yavaş erisin. Yanımda önceden 2 stekan düğü ıslatmıştım. Bunun da suyunu yavaş yavaş süzürəm. Tam tamına. Və önceden hazırladığım ədviyyatlar var. Elbette ki düyünü soğan çayla qızardacağıq ve burada yer fıstığı istifadə eləmədim. Yer fıstığı istifadə elədim. Yani püstədən istifadə elədim. Ümumiyyətlə şan fıstığından istifadə edirlər. Ama şan fıstığı bilirsiniz ki Azərbaycanda tapmaq biraz çətindir. Onun için yani bu cür bir püstədən de yani fıstıqdan da istifadə edə bilərsiniz. Ve elbette ki yine de yani quş üzümü istifadə edirlər. Mən sadə üzümdən istifadə edəcəm və bir neçə çeşit baharatlar var, yəni ədviyyatlar var. Onlardan istifadə edəcəm. Burada ədviyyatların qarışımıdır. Yəni xmelisuneli də istifadə edə bilərsiniz və yaxud da yeni bahar ədviyyat dükanlarında satılır. Quru nanə var. Bir balaca ondan istifadə edəcəm və darçından istifadə edəcəm. Yavaş-yavaş artıq kərə yağımızla bitki yağımız gördüyünüz kimi burada isindi, əridi və soğan çanını qarışdırmağın vaxtı geldi, çatdı. Soğan yüngülvari qovrulsun. Biraz tavanın altını azaldım ki soğanlarımız yanmasın, yağımız da, yani kere yağımız da yanmasın. Eyvallah. Ben ümumiyyətlə xoşlayıram ədviyyatları bu arada vurmağa, yani qovrulma başa gələndə, yani düydən öncə ədviyyatları əlavə eləməyi xoşlayıram. Bir balaca, çünki ədviyyatlar qovrulunca ətrini başlayır çıxartmağa. Onun için biraz soğan çayı ilə ədviyyatları yağın içində ilk başta bir qovurum. Yüngülvari üzümleri de önceden yuduğumuz üzümleri de yağımıza bırakırıq. Fıstığı da hamısından gördüğümüz kimi təxminən 1-2 qaşıqdır. İçli plov için çok yaraşan ərzaqlardır hamısı. Bir balaca yüngülvari qovrulana kadar, yani üzüm de öz rəngini bir balaca değişsin, biraz şişsin. Fıstık da bir balaca yağın içinde qovrulsun. Ədviyyatların artık ətri çıxmağa başladı. Tam düyünün əlavə eləməyin vaxtı geldi, çatdı. Qeyd etdiyim kimi 2 stəkan düyü var burada. Bizim toyuğumuza, yani toyuq butlara tam-tamına yetəcək qədər. Bütün ədviyyatlardan vurmuşdum. Sadəcə olaraq qarabiber və duz qalıb. Onu da əlavə eləyim ki aşımız gözəl olsun. Elə bilərsiniz ki toyuğun yanında servis eləyəcəm, amma deyil. Toyuğu bu aşla qəşəngcə ləvəngə eləyəcəyəm, yani içinə dolduracaq. Bizə yeni qoşulanlar üçün hər halda fikirləşirlər, Rahmin orada nə qovurur? Yəni tavada çox gözəl bir içli plov qovururam. Əgər ki reseptini qaçırmışsınızsa, bilirsiniz ki hər daim YouTube-da
veriliş bitiminde paylaşıram. Ama yine de sizin için tekrar edeyim ki, kere yağı, bir balca bitki yağı, ədviyyatları bunların içinde ilk önce, yani soğan əlavə elədim, bir ədəd xırda doğranmış soğan qovurdum. Ondan sonra ədviyyatları əlavə elədim. Çay qaşığı darçın, bir çay qaşığı yeni bahar, bir çay qaşığı nanə. Bunları güzel bir şekilde karıştırdıktan sonra kere yağınla, soğan çayına. 2 yemek kaşığı fıstığı ezmen, yani fıstığı da burada, yer fıstığı ve 2 yemek kaşığı quru üzüm. Onları da geçencene kovurdum. Ondan sonra 2 stekan düğü əlavə elədim, yumru düğü. Yani bizim basmati, alıştığımız basmati düğüsünden değil, yani haşimi düğüsünden değil, bildiğimiz lapa hazırladığımız yumru düğüden əlavə elədim. İndi hal-hazırda kovururam. Duzunu, istiyotunu vurdum ve sıra geldi, çatdı. Bunun suyunu əlavə eləməyə, o da təxminən bir stekan yarım su gedəcək buna. Mən artık alıştığım için göze yara edirəm. Çok pişirmeyeceğim aşı, çünkü hələ toyuğun içinde de pişecek aşımız. Onun için yani bir stekan mənə göre kifayet edir. Yüngülvari aşımız burada pişsin. Düyümüz burada. Yavaş yavaş pişsin. Düyü pişənə qədər mən də boş durmayayım. Toyuğun üzerine vurulacak sousu hazırlayayım. Bunun için de yenə də tomat əzməsi lazımdır mənə. Eyni qabın içinə eləyirəm bu sousu. Yenə də ədviyyatlardan istifadə edəcəm. Yəni duz, istiyot və qırmızı istiyot. Ən son üzərinə pul biber vuracağım. Amma hal-hazırda bu mənə tam olaraq yetərli olacaq. Yəni bu ədviyyatlar mənə tam olaraq yetərli olacaq. Qırmızı toz biber gördüyünüz kimi biraz çox. Yenə də duz əlavə elədim. Təxminən bir yemək qaşığından biraz az. Və qara istiyot. Və bunu suyla yaxşıca açıb qarışdırırıq. İlk öncə biraz az vurdum suyu ki tomat və ədviyyatlar içində qarışsın. Biraz bu sos obrisine nispeten, obrisi bir balaca katıydı, ilk hazırladığımız bu balaca duru olmalıdır. En sonunda bitki yağı əlavə eləyəcəm toyuqların üzerine. Tam istediğim kimi oldu. Əla, aşımız da demiyorlar ki hazırdır. Tam istediğim dereceye geldi, çatdı. Dediğim kimi düyler bir balaca kıtır kıtırdı, yani çiğdi. Altını bağlayıram. Böyrem yanıma burada dursun. Ben de bu arada boş dayanmayıp sobanı açayım, getireyim 200 dereceye. Sobamız burada isinene kadar ben de yavaş yavaş artık toyuqları düzmeye başlayayım. Bunun için de elbette ki elcey, ki elimiz tomat ezmesine batmasın. Böyle bir qab götürürüm. Koyuram yanıma bu şekilde. Ve böyle bir qab götürürüm ki şorba kasası diyebilirsiniz veya hutta başka bir qab. Bu şekilde ortasını açırıq dostlar. Köməkçi qaşıq və hazırladığımız aşdan toyuqların içinə. Yəni bu şəkildə doldurursunuz və əlinizlə bağlayırıq. Yəni bu şəkildə boğça şəklində və çeviririk bu cür və qoyuruq qabımıza. Toyuqlar gördüyünüz gibi artık hazırdır. Sadece olarak sosu da üzerine gezdireyim. Her bir toyuğun üzerine bol bol. Çok az bir bitki yağı. Çok az yüngülvari. Thank you.
bu gözəlliyi göndəririk sobaya təxminən bir saatlik. Topkapı bilicimiz artık sobada da sıra geldi çattı. Bunun yanında garnir hazırlamak. Bunun için de sos hazırlayacağım. Sos püre halinde bir garnirdi. O da beğendi. Beğendiğini ilk önce kereyağını. Təxminən bir 80 gram kereyağı. Əlavə edirəm qazana. Burada yavaş yavaş kereyağı eriyənə qədər. 3 yemek kaşığı dolu un var. Bunu da yanıma koyuram. Kereyağımız burada erisin. Bilirsiniz ki, ümumiyyətlə... Daha önce bundan danışmıştım, yani beğendi hardan əmələ geldi, yani saray mətbəxində Osmanlı'nın zamanında iki padişah bir araya gelince, yani Fransa mətbəxinin aşbazı ve Türk mətbəxinin aşbazı, o vaxtı Osmanlı mətbəxinin aşbazı bir araya gelirler, yani biri badımcan hazırlayır, yani sarımsaqlı gözel bir badımcan yemeği hazırlayır, diğeri de beşamel sos hazırlayır ve bu iki gözel belediğinde yemeği birleştirerek bir gözel bir beğendi çıxır ortaya ve üzerine güzel bir hünkar et hazırlayırlar ve adı da öyle çıxır ki hünkar beğendi. Yani çok güzel bir yemekti. Daha önce bunu hazırlamıştık. Artık kereyağımız burada eridi. Onu əlavə eləməyə vaxtıdır. Onu da əlavə edirəm. Yavaş yavaş kereyağımızda bunu qovururam. Əla. Ununuz çiğ qalmasın, biraz qəhvəyi rəngə dönüşsün ve qovrulsun. Muskat cevizi var burada. Yani bunu da əlavə edirəm. Təxminən bir 3-də 1 hissəsi yetərli olacaq ki, həm gözəl ətir, həm gözəl dad verəcək bizim yeməyimizə. Bunu artıq yavaş-yavaş rəngini dəyişdirməyə başladı. O da o deməkdir ki, südü əlavə eləməyin vaxtıdır. Südü də əlavə edirəm, yavaş-yavaş qarışdıra-qarışdıra. Burada da 1 litr südümüz var. Yavaş yavaş. Ədviyyatımızı da əlavə edeyim. Elbette ki, duzdur. Duzu biraz bol eləyəcəm. Ki buna bilirsiniz ki, badımcan da əlavə olunacaq. Onun için sosumuz ləzzətli olsun. Sosumuz burada yavaş yavaş kaynara düşene kadar altını bir balaca azaldım ve keçim badımcanlara. Burada sarımsağımız var, badımcanımız var. Badımcan bir balaca bol elədim, artık közlədim. Dəfələrlə isə badımcanı ocağda necə közləmək lazımsa onu göstermişim. Onun için heç vaxt itirmədən badımcanları önceden közlədim, yaxşıca qabığından təmizlədim ve sıra geldi çatdı bunları bu şekilde başlarından ayırıp ve incelemeye. Ümumiyyətlə, beğendi de, ben hoş deyirəm ki, badımcanlar biraz diri kalsın. Yani görürsünüz ki, biraz iri-iri doğrayıram badımcanları. Ama siz eğer ki istesez, biraz da ince doğrayabilirsiniz. Badımcanlarımız da artık hazırdır. Sosumuz yavaş yavaş qatılaşmağa başlayır. Bu şekilde karıştırırım. Allah, tam da istediğim kıvama yavaş yavaş görürsünüz gelir. Biraz da isinsin ki unumuz istediğim kimi qatılaşdırsın bizim sosumuz. Ve burada bir diş sarımsağı var. Bunu da bu şekilde əlavə eləyisi olsun içinə. Badımcan bilirsiniz ki, sarımsağa çok yaraşır. Əla. Sıra geldi çatdı badımcanları yemeğimizin içine göndermeye.
artıq. Qarışdırma teliyinə bir işimiz qalmadı. Qaşıq vasitəsilə badımcanları da bu şəkildə qarışdırırıq. Çox gözəl bir qarnir alınır. Bir balaca da sosun içinə badımcanlarımız bişsin. Artıq sosumuz da, qarnirimiz da demək olar ki, hazırdır. Yəni Topkapı pilicimizə çox yaraşacaq bir qarnir hazırladım. Əminəm ki, dadı, duzu yerindədir. İftarda bunun dadına, duzuna baxacağıq ki, çox ləzzətli olmalıdır. Və artıq qazanlarımızın yerini dəyişdirək. Qazanımızın birini bura qoyaq. Sosumuz artıq hazırdır. Bu qazanımızı da bura qoyum. Ağzını açaq. Bu arada toyuğumuzun da səsi gəlir sobada. O da o demək edir ki, toyuğumuz artıq hazırdır. Uf, uf, uf. Çox gözəl görsənir. Sadəcə bu görüntüyə baxın. Hələ ki sobada, isti sobada qoyacağım mən bunu sobanın. Tam olaraq bağlayıram və isti sobada saxlayıram ki, toyuğumuz burada isti qalsın. Əla və sıra gəldi çatdı. Əsas yeməyimiz hazırdır. Şorbanın hazırlığına, son yeməyimizin hazırlığına. Artıq qazanımız ocaqdadır. Altını açıram. Orta alova gətirirəm. Və soğan sarımsaqları xırda-xırda doğrayaq. Bir ədəd soğan, bir ədəd sarımsaq mənə tam olaraq kifayət eləyəcək ezogelin şorbası üçün. Soğan sarımsağımızı doğradıq. Ocağın altı yanır. Bir balaca bitki yağı əlavə eləyim. Biraz da kərə yağı. Yarım qaşıq. Tam-tamına kifayət eləyəcək. Və doğradığımız soğanla sarımsağı tavamıza buraxa bilərik. Yəni qazanımızın içinə buraxa bilərik ki, yavaş-yavaş burada qovrulsun. Soğan sarımsaqlarımız yavaş-yavaş artıq suyunu buraxmağa başladı. O da o deməkdir ki, ədviyyatları qarışdırmağın vaxtıdır. Burada yeni bahar var və nanə var. Yeni bahar ədviyyatların qarışımıdır. Fərqli-fərqli ədviyyatların qarışımıdır. Yəni içində kimyon var, bəzən reyhan nanə ola bilir. Yəni fərqli-fərqli ədviyyatların qarışımıdır. Bu soğançaları da birlikdə qovururam və əlbəttə ki, sıra gəldi çatdı. Tomat əzməsinə, tomat əzməsini də bura əlavə edirəm təxminən bir qaşıq və soğançaları da tomat əzməsi ilə birlikdə qovururuq. Ezogelin şorbasını əgər hazırlamamısınızsa, mütləq hazırlayın. Yəni, mərci şorbası qədər ləzzətlidir, inanın mənə ki. Bilirsiniz ki, yəni Türkiyədə mərci şorbası çox sevilir. Ezogelin də inanın mənə ki, bir o qədər də sevilən şorbalardandır. Mənim də sevdiyim şorbalardandır və xüsusən də iftar süfrəsinə çox yaraşır. Və quru ərzaqların vaxtı gəldi çatdı. Bulqur təxminən 2 yemək qaşığı. Düyü yenə də təxminən 2 yemək qaşığı əlavə elədim. Və əlbəttə ki, 1 stəkan qırmızı mərciməyimiz. Bunu da əlavə eləyirik. Yəni, bunları da yavaş-yavaş qovuran kimi dərhal öz dadı ortaya çıxmağa başlayır. İstər bulqur olsun, istər mərci olsun. Dərhal ortaya dadlarını çıxartmağa başlayırlar. Suyu bura qoyuram yaxınıma. Duzumuz, istiotumuz qaldı. Yəni, bir balaca qovurduqdan sonra suyumuzu vuracaq və şorbamızı yavaş-yavaş hazır vəziyyətə gətirəcəyik. Dostlar, şorbamız demək olar ki, hazırdır. Qarnirimiz hazır, əsas yeməyimiz hazır, şirniyyatımız hazır. Sıra gəldi çatdı şorbayı tamamlayıb süfrəni düzməyə.
Aziz dostlar, artık geldik bugünkü verilişimizin sonuna. Bildiğiniz kimi mübarek Ramazan ayındayız. Buna göre de yemeklerin tadımını saklayıram iftardan sonraya. Ümit edirəm ki, sizin için de iftara hazırlık etmeye bugünkü menü bir fikir verer ve akşama ailenizle, sevdiklerinizle birlikte bu yemeklerden hazırlayıp iftar süfresinde nuş edersiniz. Her birinize Allah'ın ruzu bereketini dilerim. Gelen haftaya dek sağollaşıram. Uca Allah sizleri korusun. Gelen haftaya dek.